dostumuzun bir şiiri elbette bu çok müşküle kaldı. Ben de dedim eşkin zirvesine çatanda insan ne ölmekten korkar ne öldürmekten. Olar iş Azerbaycan, Azerbaycan deyirler. Azerbaycan diyen dedim eşkin zirvesine çatanda insan ne ölmekten korkar ne öldürmekten. Dünyada dillere kıymet verilip himmet ile. Her dilin kütbesi təyin olunub diqqət ilə. Səhv olub dəftərə qanun ilə, rəsmiyyət ilə. Ən mükəmməl dil ərəbdir, Ərəbistan dildir. Çün o dil kamil olarkən həmi Qurban dildir. Cuma eləmirəm, bunun əl çalma yeri var idi. Hardan mükəmməl dil ərəbdir, hardan o ərəbdir? Dedim şair, tuttum biləyində dedim, qardaş. Kərcinən bunu mənə açıqla görüm, ərəbi hardan sən axa, hangi sən ədiyyətinə deyirsən, ən mükəmməldir ərəbdir, Ərəbistanlı. Dedi şehrin dağına qulağası, bunu özümə siper eləmişəm, sözümü rahat deyəm. Dedim, de görüm, qurban olun sənə. Dillərin çoxlu cəhətdən baxılı vərzişinə, kökünə, tarixinə, indisinə, keçmişinə, baxıram öfd ilə bu çərxı fərağın işinə. İkiminci tanınan dünyada alman dilidir. Heyf Hitler kimi o yırtıcı heyvan dilidir. İngiliz ki bu cəhan əhli bunu bilməlidir. Xaricə ölkəsinə kimsə gedib gəlməlidir. 10 yaşından hamı bu dildə yazıb silməlidir. Bu əzəldən bəşənin boynuna düşmüş yüküdür. Rütbəsi dillər arasında onun 12-ci. Ələbanlar, şovinizmlər, şovinizmlər bizə təzbir edir. Ariya məktəbini fəxr ilə təhzir edir. Heç utanmır, yeri gəlsə bizi təhqir edir. 28 onların dillər içində yeridir, 25 billə onlar Azərilərdən geridir. Zahidin sözlərini saxlayanında o çağar. Sən onlarla deyişəndə sinövü bir qabağa, söyləmən sevgimi dünyaya, məyəl həzrət ağa, üçümüncü tanınan hansı bir insan dilidir? O mənim doğma anam Azərbaycandır.